Azərbaycan müstəqillik əldə edəndən bəri müharibə vəziyyətindədir. Bu prosesdə çoxlu jurnalistimiz eksprompt edərək döyüşdən informasiya gətirib. Amma indiyə qədər Azərbaycanda nə jurnalistika fakültələri, nə də o qədər təcrübəli olan jurnalistlərimiz bunu auditoriyaya daşımayıblar. Bizim məqsədimiz bu layihələri keçirtməklə, ümumiyyətlə, kütləvi şəkildə jurnalistlərimizə döyüş, savaş jurnalistikasını öyrətməkdir hamıya. Ona görə də biz təlimlərimizi birbaşa cəbhə zonasında keçirik. Sabah döyüşlər başlayarsa, jurnalist buna hazır olmalıdır. Layihənin əsas məqsədi də budur ki, savaş prosesində jurnalist necə davranmalıdır ki, öz sağlamlığını qorusun, riskləri minima yendirsin və redaksiyanın tapşırığını düzgün yerinə yetirə bilsin. Jurnalistlərimiz bu təlimləri keçəndən sonra həmin o qaynar nöqtələrə özləri getməlidir və o proseslərdə qazandıqları təcrübələri bizə gətirməlidir. Yəni, bu bir növ təlimdir. Amma birbaşa qaynar ocaqlarda olub, orada təcrübə qazanmaq, psixoloji təcrübə qazanmaq başqa anlayışdır. Yəni, onu ancaq gərək gözündən görəsən savaşı ki, orada davranmanı daha mükəmməl öyrənəsən. Keçənki layihə ilə indiki təcrübələri bir yerə yığaraq, növbəti ildə keçirəcəyimiz layihə daha universal olacaq. Ondan sonra biz Azərbaycanda ekstremal jurnalistikanın bir növ akademik modelini, ən azından universal modelini formalaşdıra biləcəyik. Beynəlxalq təhsilə dəvət edən fikriniz var yoxsa? Belə düşünürəm ki, beynəlxalq mütəxəssislərin Azərbaycana dəvət edilməsi ehtiyac deyil. Ona görə ki, mən beynəlxalq səviyyədə bu təlimlərdə iştirak etmişəm, onlardan da yaxşı.